Salam aleykum bacılar, hər birinizin hər vaxt xeyirli gün uğurlu olsun inşallah ki. Yeni möhtəşəm yay geyimlərimiz gəlib qızlar. Hələ ki tək-tək paylaşa bilmirəm, təəssüflər olsun ki, hələ də tam ütülənməyib geyimlər, hələ ki tam yerləşdirilməyibdi. Qısa bir video çəkib paylaşmaq istədim sizlərlə. Yəni həqiqətən möhtəşəm geyimlər var da qızlar mağazamızda. Belə qısa bir video çəkim sizlərlə. Bir də bizim bir müştərimiz var idi. Bizdən qolu belə geniş, enli donlar istəmişdi. Bacını mən tapa bilmirəm WhatsApp-da. Hicabsız bir xanım idi. Yəqin ki, mənim bu statusumu izləyəcək. İnşallah ki, bacı görsəz mağazamıza buyurub yaxınlaşa bilərsiniz. Qolu elə yekə geniş çoxlu-çoxlu qəşəng yay donları gətirmişik. Qızlar, rənglər möhtəşəmdir. Tək-tək çəkə bilmirəm hal-hazırda. Ütülənməyib deyə belə qarşınıza çıxartmaq istəmirəm geyimləri. Amma çox gözəl ştapel donlarımız gəlib, yaylıq donlarımız, heç bir yerdə olmayan mağazamıza özəl gözəl donlar. Plusda abayalarımız gəlib qızlar. Yeni Dubai abayalarımız gəlibdi. Həqiqətən çox-çox möhtəşəm. Bunun videosunu videosunu yox, şəklini paylaşmışdım. Belə bir gözəl geyimimiz gəlib qızlar. Hələ bunlar ütülənməyib inşallah. Bu mənim üzərimdəki geyimlərin də ağ rəngidir. Belə abayalar. Yəni abayalarımız həqiqətən çeşidimiz çoxdur əlhəmdülillah. Çox-çox gözəl də rənglərimiz var.